Telegram proqramının qurucusu və baş direktoru Rus-Fransız milyarder Pavel Durov Paris yaxınlığındakı Burke hava limanında saxlanılıb. Xarici medianın yaydığı məlumata görə Pavel Durov şəxsi təyyarəsi ilə səyahət edirmiş. O, Fransa polisinin ilkin araşdırması çərçivəsində həbs qərarı ilə saxlanılıb. Medianın məlumatına əsasən, Fransa polisi Telegramda cinayət fəaliyyətinin maneəsiz yayılmasına imkan verildiyini hesab edir. Ona görə də hesab edilir ki, Pavel Durov avqustun 25-də həmin ittihamla üzləşəcək. Bu arada Fransa müstəntiqləri Pavel Durovun mövcud problemlərdən xəbərdar olmasına baxmayaraq, Parisə gəlməyə cəsarət etməsinə təəccüblənirlər. Artıq Telegramın cəzasız qalmasına yetər, deyə Fransanın hüquq mühafizə orqanının anonim bir əməkdaşı mediaya bildirib. Digər məlumatlara görə, Pavel Durov narkotik vasitələrin qanunsuz dövriyyəsində, pedofiliyada və terrorda şərik olmaqda ittiham olunur. Yeri gəlmişkən, Pavel Durov aprel ayında müsahibəsində etiraf edib ki, həbs olunacağı təqdirdə Telegramın fəaliyyətini davam etdirmək üçün əvvəlcədən tədbirlər görüb. Bu arada X və Tesla şirkətlərinin sahibi Elon Musk Pavel Durovun azad edilməsi üçün onlayn çağırışlara qoşulub. O, bu barədə sahibi olduğu X sosial şəbəkəsində paylaşım edib. Qeyd edək ki, 1 milyardan yaxın istifadəçisi olan Telegram, Rusiya, Ukrayna və keçmiş Sovet İttifaqının digər respublikalarında xüsusilə təsirlidir. Facebook, YouTube, WhatsApp, Instagram, TikTok və WeChat-dan sonra əsas sosial media platformalarından biri hesab olunur. Rusiya əsilli Durov Telegramı 2013-cü ildə qardaşı ilə birlikdə yaradıb. O, 2014-cü ildə satdığı VKontakte sosial media platformasında hökumətin müxalifət icmalarını bağlamaq tələblərini yerinə yetirməkdən imtina etdikdən sonra Rusiyanı tərk edib. Bəzi analitiklərin müharibə üçün virtual döyüş meydanı adlandırdığı Telegram, Ukrayna prezidenti Volodymyr Zelenski və onun rəsmləri, habelə Rusiya hökuməti tərəfindən sıx şəkildə istifadə edilən platformaya çevrilib.